Blogger Mehman Hüseynovun azadlığa çıxacağı dəqiq vaxt bəlli oldu. Bu barədə açıqlama verən Əfv Komissiyasının üzvü Əl-Məmməd Nuriyev bildirib ki, Mehmanla bağlı heç bir problem qalmayıb. Hazırda həbsdə olan blogger Mehman Hüseynovun azadlığa çıxacağı dəqiq gün məlum olub. Konstitusiya Araşdırmalar Fondunun prezidenti Əfv Komissiyasının üzvü Əl-Məmməd Nuriyev açıqlamasında bildirib ki, Mehman Hüseynov martın 2-sində azad olunacaq. Onun cəza müddəti martın 2-sində bitir və Mehman Hüseynov həmin gün axşam saat 18:00-a qədər azadlığa buraxılacaq. Əl-Məmməd Nuriyev bildirib ki, Mehman Hüseynovun səhhətində hər hansı problem yoxdur. Bu məsələ bitib, onunla bağlı hər hansı problem qalmayıb və martın 2-si o azadlığa çıxacaq.